2024-cü ilin ilk investisiya təşviqi sənədləri sahibkarlara təqdim olunub və bu barədə İqtisadiyyat Nazirliyinin yanında Kiçik və Orta Biznesin İnkişafı Agentliyindən məlumat verilib və qeyd olunur ki, Bakı KOB evi 3 sahibkara investisiya təşviqi sənədlərini təqdim edib və məlumata görə investisiya təşviqi sənədi almış layihələr qida məhsullarının istehsalı sahəsində olmaqla Qusar, İmişli və Samux rayonlarında həyata keçiriləcək və investisiya təşviqi sənədləri bir neçə qurum vasitəsilə meyvə şirəsinin hazırlanması və qablaşdırılması, eyni zamanda Promalt MMC və digər yeni texnologiyaların tətbiqi və bərpa sistemi ilə bağlıdır. Bax, bu qeyd olunan layihələr investisiya təşviqi sənədinə verilmiş layihələrin reallaşması nəticəsində yerli istehsala təqribən 20,3 milyon manat investisiya yatırılacaq və 60-dan çox yeni iş yerinin açılacağı nəzərdə tutulur. Bu isə kifayət qədər həm ciddi rəqəmlərdir, həm də məsuliyyətli eyni zamanda işdir. Sahibkarlar investisiya təşviqi sənədi üçün İqtisadiyyat Nazirliyinə, eləcə də Nazirliyin KOB evlərinə, KOB evləri isə Bakı, Xaçmaz və Yevlax şəhərlərində yerləşir. Fəaliyyət göstərən bax bu KOB evlərinə xidmət pəncərəsinə müraciət edərək əldə edə bilərlər. İndiyə qədər sahibkarların 588 layihəsinə investisiya təşviqi sənədi verilib və bu mexanizm sahibkarlara investisiya layihələrinə daha çox vəsait yönəltməyə, istehsalın və rəqabətə davamlığın məhsul ixracının genişləndirilməsinə də əlavə imkan yaradacaq.